Hazırda isə biz çox maraqlı bir tendensiyadan danışmaq istəyərdik ki, mənim maraqlıdır, Rəşad, sənə ümumiyyətlə hər hansı bir printli köynək və yaxud hər hansı bir geyim nümunəsini təqdim etmişlər bir hədiyə olaraq. Hədiyə olaraq təqdim eləməyiblər, səni də çox təəssüf edirəm və heç bir belə bir şey də olmayıb. Amma düşünürəm ki, bu daha yaxşı olardı. Amma bizim görsən necə... Gəlmişkən bizim fincanın üzərində də belə bir bizim fincanın üzərində yox, dostlar. Biz bununla da kifayətlənməmişik. Siz bizim əməkdaşlarımızı görürsünüz. Onlar necə də yaxşı və necə də gözəl bir formada olurlar. Hər səhər əziyyətimizi çəkən bizi operatorlarımız, onların köynəklərinin üzərində də tiri səhər yazılıb. Bəli, və bax, bu əslində bu printdən danışacaq, bu növ haradasa dəb tendensiyası da adlandıra bilərik bunu, elə deyəm mi? İndi bu günlər Vüqar çox dəbli və zövqlü görsən, Vüqar, bunun sənin hətta geyimin belə deyək də sənin bu cür formu deyir, amma sən əli boş deyilsən, papağın bir artıqdır, təşəkkür edirəm, çox sağ ol. Hə, dostlar, biz bu print köynəklərdən danışacaq, mən print papağında. Onların hazırlanmasından görək. Görəsin, necə azalın? Sənə ümumiyyətlə, sarayın çox yaraşır, Rəşad, bunu hər dəfə deyirik. Çeli səhərli artıq kepqanda var. Sabahınız xeyir. Son vaxtlar üzərində istəkdən, zövqdən asılı olaraq müxtəlif şəkil və yazılar çap edilən köynəklərə daha çox üstünlüyü verilir. Belə geyimləri hazırlamaq üçün onları əvvəlcə kompüterdə dizayn edir, sonra Fox çap aparatına yerləşdirirlər. Ən axırda üzərinə təsvir basılır. Proses bitdikdən sonra təsvir ütüdə qurudulur və preslənir. Belə köynəklərin hazırlama müddəti çapın növünə görə dəyişir. Çap növlərinə gəldikdə isə onlar 4 cür olur. Bu ditici printdir, köynəyin üzərinə çap olunur və Yəni ki, köynənin içində olur, yulanda getmir. Bu flex çapıdır, bu tekstil plyonkasıdır, aparatla istifadə olunur və pres aparatı ilə köynənin üzərinə belə bir yapışır. Bu tikişlə olunur, saplarla. Bu da saplarla köynənin və hansı bir parçanın üzərinə çap olunur. Üzərinə təsvir həkk etmək istədiyimiz köynəklərin parçalarına fikir vermək vacibdir. Pres aparatı dərini yandırdığına görə ondan istifadə məsləhət deyil. İstisnalar sırasına xovlu parçalar da daxildir. Burada allergik reaksiyalara səbəb olmayan boyalar seçilir. Belə köynəklərin yuyulması da mümkündür. Təsvir və ya yazılarla bağlı ən çox turistlər üçün Bakı dizaynı və şirkət loqotipləri sifariş verilir. Nigar Əliyeva, Fərid Ələkbərli, Telesəhər.